Aygün bəylər udursan, bir də var Aygün Kazımova udursan. Hansı yaxşıdır? Aygün bəylər yoxsa Aygün Kazımova? Aygün bəylər getdi, vızqırtdı, qalıb Aygün Kazımova. Mərhum əməkdar artist Aygün bəylərin ailəsi TikToker Ləman Vəliyeva ilə bağlı polisə şikayət edib. Buna səbəb TikTokerin xanəndə ilə bağlı qeyri-etik ifadə səsləndirməsi olub. Uşaqlar, salam, deyirəm hər kəsi. Mən sənətkarımız Aygün bəylər haqqında video paylaş canlıda bir dəfə əslində pis söz demək istəməmişdim. Demişdim ki, yəni Aygün Kazımova Röya, Aygün Kazımova Aygün bəylər, yəni Aygün xanım da daha çox sevilir. Aygün xanım daha çox, yəni göz qabağındadır. Belə demişəm və ondan sonra Aygün bəylər rəhmətə getmişdi. Və o xanım rəhmətə gedəndə ilk ağlayıb video paylaşan mən olmuşam. Bilmirəm kimisə yadındadır yoxsa yox ki, evladı tək qaldığına görə və rəhmətə getdiyinə görə. Mən həmişə o xanıma hörmət eləmişəm, çünki heç bir hörmətsizliyi efirdə, səhnələrdə görməmişəm ki, mən onun haqqında pis danışım. İkincisində qalanda o video 4 ay bundan qabağın ekran qaydıdır və mən bütün ekran qaydlarıma, söyüşlərimə, ümumiyyətlə bütün hər şeyə görə lazım olan lazımı cavabı, yəni tənbihimi almışam. O ki, qaldı indi o köhnə videonu paylaşmağa, ayıb olsun, yəni xəbər ekran qayıtları eləyənlərə. Mən əgər bu kimisə xətrinə dəyibsə, mən Allahım da şahiddir ki, onun pis mənada deməmişəm. Nə də kimisə təqqir eləməmişəm. Aygün Kazımova da, Aygün bəylər də mən çox sevirəm. Və bu video kimi, o qayıt kimisə xətrinə dəyibsə, izləyicilərinin, ailəsini, mən üçün üzr istəmək ayıb deyil. Mən üzr istəyirəm. Hətta dönə-dönə üzr istəyirəm, çünki o bizim sənətkarımızdır. Amma mən heç kəsi təqqir eləməmişəm və o video 3-4 ay bundan qabağın videosudur. Yəni, elə şeylər eləmək lazım deyil, elə videoları təzdən açıb paylaşmaq. Mən onsuz da lazımı tədbir görülüb və lazımı ekran qayıtlarım, söhüşlərimdir. Bunlar haqqında görürsünüz, dayı, nə söhüş söhmürəm, nə bir şey. Aygün bəyləri də mən, Allah rəhmət eləsin, heç vaxtı təqqir eləməmişəm, eləmərəm də. Sadəcə mənim sözüm orada özümə demişəm, onu qayd edib elə paylaşıblar ki, sanki mən Aygün bəylərə demişəm. Yəni demişəm ki, onlar əl satmazdılar, o mənada demişəm ki, yəni onlarla bizi bir tərəziyə qoyanda kim udar, onlar udar, bu udar. Ekran qayıtlarını elə paylaşırlar ki, insan əleyhinə. Mən buradan ailəsindən də üzr istəyirəm. Allah rəhmət eləsin deyirəm, fanatların xətrinə dəyibsə, üzrü sayın.